Otanc güngüzlüklərlə müşayiət olunan dolu və lezan Kürdəmir rayonuna ciddi ziyan vurub. Fərdi evlər, sosial obyektlərin dam örtüyü, avtomobillərə, əkin sahələri və meyvə bağlarına xeyli dərəcədə ziyan dəyib. Təbiətin ishtıraqlığının yaratdığı problemlər barədə daha ətraflı qarşıdaçı süjetimizdə. Ötən gecə Kürdəmir şəhərinə və Onkəndə diametri 6-7 sm olan dolu düşüb. Güzlüklərlə müşahidə olunan dolu 15 dəqiqə ərzində rayonun təsərrüfatına xeyli ziyan vurub. Güzlüklər Kürdəmir rayon peşəl lisesinin tədris binasının dam örtüyünün 750 kvadratmetrlik hissəsini qopararaq yerə atıb. Dolu və lensan yağışı rayon mərkəzində və Köhünüllü, Şüşün, Ərəbxan, Sorsoor və Çarçar çətlərində -çar evlərin dam örtüyünə, taxıl, tərəvəz və Boston sahələrinə, meyvə bağlarına və otlaq sahələrinə zərər verib. Dolu 15-ə yaxın evin dam örtüyünü dağıdıb. 2002-ci doludan sonra bir neçə saat ərzində davam edən leysan yağışları nəticəsində əmələ gələn sular ölkələrdə 150-yə yaxın evin zirzəmisinə və həyətyanı sahələrə dolub. Rayon icra komitəsi və Fövqəladə hallar Nazirliyinin Kürdəmir Dövlət Yanğından Mühafizə Xidmətinin köməyi ilə əraziyə maşın və nasoslar cəlb edilib. Hazırda vətəndaşlara məxsus evlərdən və həyətyanı sahələrdən yağışquların çəkilməsi üçün iş aparılır. Bəzi evlərin dam örtüklərinə və yəni ziyanlar vurmuş e, 7-8 min hektara yaxın e, taxıl sahəsinə E, 2000 e, 1500 hektara yaxın bostan e, tərəvəz sahəsinə 200 hektar üzüm bağlarına meyvə tərəvəzlə ziyan vurmuşdur və e, əsasən də həyətlərdə e, su basmaları müşahidə olunmuşdur. Güclü yağışleysan nəticəsində Kürdəmir Bəhramtəpə magistral yolunda da müəyyən problemlər yaradıb. Yolun 45-ci kilometrliyində Yuxarı Şirvan kanalı üzərindəki eni 10, uzunluğu isə 16 metr olan körpünü qəzalı vəziyyətə salıb. Kürdəmir rayon yolotu sahə yolu istismar idarəsinin texnika və canlı qüvvəsi əraziyə cəlb edilib. Yolda təhlükəsizlik tədbirləri görülüb. Faqla bağlı rayon Fövqəladə hallar komissiyası araşdırma aparır, vətəndaşların müraciətlərini qəbul edir. Təsərrüfatlara dəyən ziyan hesablanır. Kamil Balaçıyev, Samir Göyçaylı, LTV Kürdəmir